biz de insanıq da. Mən 33 il hökumətdə işləmişəm. Ona görə gəlim axırda belə vəziyyətdə yaşayayım. Kanalımıza Pir Allahı qəsəbəsindən bir qrup sakini müraciət edərək bildirir ki, onların yaşadıkları bina tam bərbad və yararsız haldadır. Binanın tavan qatı tökülüb, döşəmələr isə çürüyüb, hətta tavandan evlərə su damır. Şikayətçilərin sözlərinə görə ölkə başçısı İlham Əliyev onlara ev verilməsi ilə bağlı qərar çıxartsa da, onlar hələ də evlə təmin edilməyib. Sakinlər radiyatı qurumlara müraciət edərək onlara yardım edilməsini xahiş edir. Я житель острова Пиралаи, проживаю по адресу улица Самет-Гургуна, переулок 13, дом 13, квартира 8. Являюсь квартиросъемщиком Сенцов Павел Васильевич. Я вас прошу, придите, посмотрите, в каком состоянии мы живем. Уже 3-4 года нам обещают отдать новый дом, квартиру. Ну, дом нет, но квартиру. Ничего нету, никаких движений. Ни ремонта не делают, ничего не делают. Все за свой счет делаем мы. На Первомайском построили 3 дома уже года 2-3 назад. Не вселяют туда никого. Не знаю, по какой причине, что у них какое есть, какая причина, почему. А мы живем вот так. Беженцам всем дали, правильно, надо им дать, всем дали. Но мы же тоже люди. Мы же тоже живем в каких условиях. Так что будьте добры, помогите нам. Придите, посмотрите, по возможности помогите. Bir vətəndaş kimi yaşayıram Pirallahıda, Səməd Vurğun 6, mənzil 25. Gəlin baxın, nə vəziyyətdə biz yaşayırıq. Divarlar tökülür, damır, yağış yağanda, pis gündə yaşayırıq. Divarlarımızda qurtlar, nə istəyirsiniz çıxır, pollarımız çürüyüb. İt gündə yaşayırıq. Cəmaat, prezident, cənab prezident bizə qərar çıxardıb ki, o evləri versinlər. Bizə ev vermirlər, səbəbini də bilmirik. Nəyə görə bizə evlər verilmir. Daha biz ucə yaşaya bilmirik belə, dözə bilmirik. Güclə dözürük. Xayiş edirəm, bizə kömək edin. Mən də 11 nömrəli binanın sakiniyəm. Bu ev... Məxsusdur, mənim qızıma balacı körpələri var. İndi biz buna görə yaşaya bilmir burada. Keçən dəfə yataq otağında tavan pütü töküldü taxtın üstünə. Uşaqlar yaxşıdır, xəsərət almadı, tez qaçdı, oyandıb qaçdı, qaçırdı onları. Pütü tavan tökülüb. İndi kravatı da qaldırmışıq, heç yer yoxdur. Yağış yağanda, birinci mərtəbədə mən yaşayıram, yağış yağanda bütün su selləmə aparır mənim evimi. Mümkün deyil, nüfunət iyindən mümkün deyil yaşamaq. 100 dənə xəstəlik tapmışam mən burada. Gəlmişəm, mən qalıram burada, amma yaşamağa heç imkan yoxdur. Bərbad vəziyyətdədir bizim evlərimiz. Nə qədər götürəsən, vannanı boşaldasan, su tökəsən, yağış elə başı axır. Yatmışam gecə, görürəm ki, tavandan mıxlar tökülüb, pastı mıxlar, qurtlar, belə yaşamaq olar, bu vəziyyətdə yaşamaq olar. Valla, heç iti buraxasan belə vəziyyətdə yaşamaz. Xayiş edirik, çox artıq dərəcədə xayiş edirik. Bunu bir yayınlandırın, köməkli gözləyirik sizdən. Başqa bir, nə deyək, amma ki, biraz geciktirirsən, ev pulunu, qaf pulunu, qalırlar sırazda kəsirlər, elə deyil axı. Biz de insanıq da. Mən 33 il hökumətdə işləmişəm. Ona görə gəlim, axırda belə vəziyyətdə yaşayayım. O, Allaha da xoş gedməz axı. Xayiş edirik, kömək edirik. Çox, çox artıq dərəcədə xayiş edirik sizdən. Kömək edin bizdə.